Mənim elə 30 ildir öyle hüququm pozulur da. Niye pozulur? Asıl deyəcəm. Deməli, mən gizlətmirəm. Mən müxalifətəm. Mən müxalifətəm əri-əriliyə. Ondan yanana, rüşvətə. Deməli, məni həbs edilməyə. Xətər politik idarəsinin əməkdaşları 19 ildə mən orada metrdən aralıyam. Qardaş, məni həbs edətdi, 15 sıqa bu belə getdi. Bundan qaba Murad Ali Babayın dövründə Şahin mənlə girişdi, gəlin Şahin vardı. Kanalımıza müraciət edən Əli Hüseyin Ağayev iddia edir ki, o xırda ticarətlə məşğul olduğu üçün Xətai rayon polis idarəsi və 34-cü polis bölməsinin polis əməkdaşları tərəfindən incidilir və ondan rüşvət tələb edilir. Məsələ ilə bağlı müvafiq qurumlara müraciət etsə də 19 ildir ki, problem öz həllini tapmır. Vətəndaşın sözlərinə görə bu problemi üçün Kanal 13-ün efirində olan Xalqla bir arada rubrikasında çıxışından sonra evindən aldadılaraq Bakı şəhər baş polis idarəsinə aparılıb və 8 saat orada saxlanılıb. Təfərrüatlar video reportajda. 19 ildir ki, Ali Təhsili müəlliməm 19 ildir ki, Əhmədi metrosundan çox aralı Saray küçəsi ilə Məhəmməd Adı küçəsinin arasında, yəni maşın xətti də döyür ora. Orada mən kiçik xırda ticarətlə məşğul olmam. 19 ildir ki, Xətai rayon polis idarəsinin əməkdaşları mənə zülüm edirlər. Demək, pulun xatirinə. Məni incidirlər, 4 dəfə məni corab satmağa görə həbs edib. Xəlil Səfərov var, Bayram Səfərovun oğlu, rayon icra hakimiyyətinin başçısının oğlu. Mən nə eləmişəm, mən vətən xaini döyürəm, narkozikasa invalid adamam. Asmayam, bronxial asma. Xətai rayon polis idarəsinin rəisi, bak indi İlgar Məmmədov gəlib. Mənə zülüm edir, polkomunik adam da pul tələb edir. Mən getdim onun yanına. Orada İlgar müəllimin mavini var. Deməli, Ramil Hüseynov birinci mavini nədir? O mənə zülüm edir, gəlib mənə təhqir edir. Mənə və qohumum var, İsmət qardaşımın qaynı olur. Mən asmayan işləyə bilmirəm, bir dəfə infarkt keçirmişəm. Mənim asma dərmanlarım 70 maddi, ürək dərmanları açıram. Karaksan, Predoktal, Plavis. Ay sizin başınıza dönür. Polkomnik də gələr polislər mənə belə illi. Deyirəm, mən meyvə satan, satır, mənlə nə işim var? Deyir, onlar pul verişli, sən də pul verişdə. 19 ildi məni həbs, 4 dəfə məni həbs edirlər. Mən bu barədə Kanal 13-də çıxış eləmişəm, hörmətli Ruslan müəllimin verişində, xalqla bir arada. Mən bütün müddətlərimi xalqla bir arada verişində deyəndən sonra, cənab müraciət, prezidentdən müraciət edəndən sonra, bunlar mənə qısa saldılar, ne edədilər? Demək, 3 gün burada Rauf Ağayev, 34-cü polis bölməsinin əməkdaşı və onunla başı 2 polis. Oğlum gəlib buradan mal aparanda, dedi, ata, söylə çıxma həyətdəki bütün bibilər dedi ki, 3 gündür bura polislər, burada da gəlib blokun şəklini çəkilər ağzım. Sonra da ki, mənə bir qız anlattı, dedi ki, koronaya görə gəlmişəm, pasportu qədər. Mən düşən kimi həyətə vəhkicəsinə mənə tutdular. Adı birinin adı Məhəmməddi, o biri Elvindi. Telefonum əlimdə, pasportu da aldılar, telefonu da aldılar. Apardı Bakışar baş polis idarəsinə. 8 saat məni saxladılar. Onu mən dedim ki, mən istəyirəm pul köçürdüm. Qarabağ fonduna, mən istəyirəm ki, müdafiə nazirinə pul köçürdüm. Qoy silah alsınlar. İldə ən azı 1000 manat köçürmək istəyirəm ki, qoy silah alsınlar, mən vətənpərvər adamam. Bunlar buna razı diyor. Rauf Ağayev 50 dəfə demişəm. Elə bir buranın rəisi Rauf Ağayevdir. Rauf Ağayev deyir, yox eləmə, mənim özümə ver. Rauf Ağayev pula görə gecir, öyrədir. Və yaraşar Xətai rayon polis idarəsinin rəisi. Polkomnik, bu boyda rəis adını daşıysan sən. Sən gəlib bizdən burada, Ramil Hüseynov deyib ki, Rauf Ağayevə get denən ki, bir dənə polka qoysun. Ramil Hüseynov mənə 11 ay qoymadı. Həm tutdurdu, mənə də qohumumu da həbs elətdirdi. 34-cü polis bölməsində Rauf gildir, mənə ver. Rauf gedib öyrədir, Xətai rayon polis idarəsinin əməkdaşları hamısı edir, mənə ver. Başka rəis olmalı, qulaq asın. Bir az ondan yuxarı gedir Bakışar baş polis idarəsinə. Gedir, daha onlar özləri deyir. Departament bir yəndən. Xətai rayonun icra hakimiyyətinin başçısı var, Razım müəllim, əla kişiydi. Bu, Rafiq müəllim də gözəl adamdır. Amma onun orada mavinləri var, mavin var orada. Oruç, Dəyanət, Məhəmməd. Ona kimi rüşvət olan adam yoxdur. Olan hərəsi bir sumqa məndən mal götür, yekə sumqa. Bahalı mallar. Şəhidlər yenə gəlin mənim polkamı sındırırlar. Ha, dinənsi onlardan yaxşıdır. Valla mən o pakonu gəzdirmərəm. Mən ərzənə müraciət edirəm ki, mənim malım uğranıb, poşla göndərim, UVD-nə cavablı. Qoşkarım var orada müstəntik təhqiqəsi. Məndən izahat arır. Rauf Ağayev, saha rəisi, gedir birləşir Eyvazla. Orada pulları məşğul olmur. Bir dəqiqə mənim 850 manat pulum var, asımanda təhqiqatçı var, qoy metrə yarımdır. 850 manat məndən aldı ki, oğurları tutacağım.
Zaten Urbanın qabağında mənim mallarım uğram 10 minlik. Qara 850 manatım da getdi. Ödümü də hələ Asiman hələ özümü gülləmək istəyirdi. Səni gülləyəcəm mən. Ondan qabaq da bu Xəlil Səfər bu Xəlil Bayram Səfərovun oğlu adamları öyrətdi. Ağayı başı kəsəcəm baxıram. Mən qorxan deyirəm. Ha bunlar zülm edir. Belə də polis olar. Xətərin metro var. Əhmədin metrosu ətrafındakı bütün köklər pereşkidi orada sigaretli. Hamısı Xətərin icra hakimindən çıxanlarıdır. Amma mənim də bildiyimə görə metronun 17 metr arasında heç ticarət olmamalıdır. Və nədən olar mənə olmaz? Bəli, yaxşı, mən kanal 13-də çıxıramkən, kanal 13 düşmən kanalı deyir ki, mənə deyirlər ki, niyə çıxıramsən? Kanal 13-də mənim dərdimi dedim, dedim ki, qoy mənə kömək olsun. Mən kanal 13-də çıxıramdan sonra mənə, sən məni niyə qussan, mənə sən zülüm edirsən? Sənə prezidentə hər rəis dəyişiləndə şikayət edirəm. 34-ün rəisi dəyişiləndə də polis idarəsi rəisi. 19 ildə baxın cənab prezidentə, korrupsiya qarşı mübarizə edəsinə, baş prokurorluğa, ədliyyə nazirliyinə, Xətai rayon polis idarəsinə, Xətai rayon prokurorluğuna cinayət işi qaldırırlar. Gedirlər, pul verilən qutarlar. Vəkil tutdum Əliyev Ramil Məhəmmədəli oğlunu. Bu dəqiqə 1100 manatdan mənə 400 manat verib 700 qalıb. Gəldi bunlarla pul aldı, prokurordan da pul aldı. Xətai rayon prokurorluğuna bəli. Ondan sonra işi düzgün aparmadı, başladı. Oğurluq məsələsi. Mən ona nə demişim, onu aparım. Pul aldı onlardan. Hətta işıqlandırmayam. Heylə prokuratura da olub. Uğur, Ramid Usulov qohumu İldirimzadə yoxdur onun dövründə. Başı şəhər, baş prokuror. Bütün bunlardan şikayət edirəm. Elə bil ki, bu ölkənin yəsi yoxdur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.